18-ci il artıq başlayanda Əfqan Muxtarının həbs qərarı verildi və eyni zamanda Fransızda yaşayan Blogerin ailə üzvlərinə də təzyiqlər oldu. Sizcə bu göstəricilər 2018-ci ilin daha sərt keçməsinə bir işarədir mi? Yox, mən belə düşünmürəm ki, 2018-ci il üçün bunlar edilir. 2017-də də bu olub, 2016-da da olub, 2015-də də olub. 2013-də, 2014-cü illər, 2014-2015-də daha, deyək ki, sərt həbslər olub, daha çox insanlar həbs olunub. Bununla bağlamıram, sadəcə olaraq insanların ümumiyyətlə Azərbaycanda siyasi zəmində, siyasi müstəvidə həbslərin baş verməsi doğrudan da böyük problemdir və Azərbaycanın siyasi imicinə, beynəlxalq imicinə, ümumiyyətlə dövlətçilik imicinə xələl gətirir. Bu yol verilməzdir. Və təbii ki, Məhəmməd Mirzəli ilə bağlı məsələləri də izlədim, onun çıxışlarına da qulaq astım, gördüm, onun qohumlarının da ilə bağlı baş verən hadisələri də izlədim və çox üzüldüm. İstənilən halda insanların siyasi baxışlarına və siyasi hansı siyasi müstəvidə fəaliyyət göstərdiyinə görə izlənməsi, təqib olunması yol verilməzdir və hər hansı bir siyasətçinin, hər hansı bir fəalın ailə üzvlərinə də təzyiqlərin olunması da yol verilməzdir. Kanal 12 rəhbəri Əziz Orucuna çox ağır bir cəza verildi. Sizcə bu cəzadan sonra ümumiyyətlə digər kütləvi informasiya vasitələrinin rəhbərlərinə də eyni şey hal yaşanar mı? Əziz Orucovu mən özümə ən yaxın dost hesab etmişəm və bugün çox üzülürəm ki, və biraz da özümü çox pis hiss edirəm ki, əziz kimi vətənpərvər bir insana, vətənpərvər bir jurnalistə bir qarışqanı belə incitməyən bir insana kömək edə bilmədik. Və Əziz Orucovun həbsdə olması məni açığı çox üzür. Və mən düşünmürəm ki, Əziz Orucov hər hansı bir cinayət törədə bilər, hər hansı bir qanunsuzluq yerinə yetirə bilər, qanunsuzluq eləyə bilər. Əziz Orucovun həbsdə olması məni çox üzür və arzu edirəm ki, və əlimdən gələn hər şeyi etməyə hazıram ki, Əziz Orucov azadlığa çıxsın. Anar Orucov indi onun qardaşı Almaniyada siyasi mühacirətdədir. Və mən Anar Orucovu da dəyərli bir dost kimi tanımışam, dəyərli bir Azərbaycan vətəndaşı kimi tanımışam, dəyərli bir doğrudan da Azərbaycana layiq olan, savadlı, Azərbaycana xeyir verə biləcək bir insan kimi tanımışam. Və onun da mühacirətdə yaşaması, mən deyərdim ki, Azərbaycanın itirdiyi bir kadrdır. Və təbii ki, bu məsələlər bizi çox üzür və bu məsələlər dayandırılmalıdır. Ümumiyyətlə, Azərbaycanda siyasi məhbus termini bağlanmalıdır. Əfsuslar olsun ki, bağlanmır. Əfsuslar olsun ki, elə Avropa Şurası yaradılandan Azərbaycandan bağlı siyasi məsələlər üzrə bir reportyor müəyyən edib, həmişə bu məsələ gündəmdə olub, Azərbaycan tərəfi bunu təksib edib, amma bu məsələ gündəmdə var, bunu inkar etmək olmaz. Və mən düşünmürəm ki, bugün həmin o həbsdə olan insanlar doğrudan da Azərbaycanda siyasətə təsir edə biləcək, yaxud bu hakimiyyətin, deyək ki, sütunlarını laxlada biləcək bir gücə malik insanlar idi ki, onlara qarşı bu qədər çox təzyiqlər olsun. Onun üçün də onların azadlığa buraxılması vacibdir Azərbaycanın. Azərbaycan üçün lazımdır, Azərbaycanda birlik üçün lazımdır, bu ölkə üçün lazımdır, bu vətəndaşlar üçün lazımdır və eyni zamanda bir humanizm prinsiplərindən yanaşaraq onların azadlığa buraxılması lazımdır. Çünki onların gözü yaşlananları var, ataları var, bacıları, qardaşları, həyat yoldaşları var. İlqar Məmmədovla bağlı beynəlxalq təşkilatlar Azərbaycanın təzyiqlər göstərir, amma hələ ki azadlığa çıxmıyor. Sizcə bu təzyiqlər sonunda ölkəmizə necə təsir göstərəcək? Mən belə deyək ki, siyasi analitik deyiləm, necə təsir göstərəcək. Nə təsir göstərəcəkdirsə, göstərib. Çox təsir göstərir. Və demək olar ki, artıq həm Avropa İnsan Hüquqları Məhkəməsi, Avropa Şurası, Avropa Şurasının Nazirlər Kabineti, Nazirlər Komitəsi, Avropa Şurası Parlament Assambleyası, ATƏT və digər müxtəlif instansiyalarda, Avropa Parlamentində və digər yerlərdə, nüfuzlu qurumlarda da İlqar Məmmədovla bağlı Azərbaycana çox müraciətlər olunub. Onun azad edilməsi üçün xahişlər də olunub, qətnamələr də çıxarılıb.
onunla bağlı ayrı-ayrı görüşlər də keçirilib, amma hakimiyyət də yolundan çəkilmir. Və mən artıq nə baş verəcəyi isə verir, yəni bundan sonra nə baş verməlidir ki? Yəni onlar öz mövqelərində qalır, Azərbaycan tərəfi də öz mövqeyində qalır. Amma mən ümid etmək istəyirəm və arzu edirəm ki, İlqar Məmmədovu tezliklə azadlığa buraxsınlar. Və siz də seçkiyə qədər bu siyasi məhbusların azadlığının hər hansı bir yeniliklə gözləməyə dəyərmək? Bu yeniliyi mən həmişə arzu edirəm və gözləyirəm və Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi ilə bağlı dövlət başçısının sərəncamı olub və mən hesab edirəm ki, belə bir Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyində insanların həbsdə qalması həmin o bizim bu dövlətimizi yaradan insanların ruhunu da narahat edər. O baxımdan düşünürəm ki, humanist dəyərlərə əsaslanaraq bu insanların azadlığa buraxılmasına qərar verəcəklər. Mən buna inanıram və bu çağırışı edirəm. O insanlar azadlığa buraxılmalıdır və buraxılsın.